Könlümüz vətən, sözümüz vətən, fikrimiz vətən, zikrimiz vətən. Vətəndən sarı bizim işimiz, vətəndən sarı hər yer işimiz. Yolumuz da belə vətəndən keçir, vətəndə gəzir, vətəndə yiyir, vətəndə içir. Vətəndə baxır, vətəndə görür, vətəndə sevir, vətəndə seçir. Vətəndən başqa heç nəyi görmür. Vətəndən başqa heç nəyi duymur, vətəndən başqa heç nəyə uymur. Bu dörd divarda bir hava əsir. Bir hava burada hər şeyi kəsir, hər şeyi biçir. O bir havadır, təkcə bir hava. Vətən havası, vətən havası. Sevərlər məskəni, zəhmət hünər vətən. Söz sevərlər məskəni, zəhmət hünər vətən. Sənə qoşdum nəməmi, mənim Azərbaycan. Şərəfim, şöhrətim, şanım. Mənim Azərbaycan. Şərəfim, şöhrətim, şanım. Mənim Azərbaycanım, şərəfim, şöhrətim, şanım. Mənim Azərbaycanım, şərəfim, şöhrətim, şanım. Əsirgəməz töhfəsin, min neymətlər sərbəti. Əsirgəməz töhfəsin, min neymətlər sərbəti. Dosta açar süfrəsin, mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Dost için sana benim Azerbaycanım, şerefim, şöhretim, şanım. Benim Azerbaycanım, şerefim, şöhretim, şanım. Benim Azerbaycanım, şerefim, şöhretim, şanım.
Vətənimdən vətənimə gəlmişəm. Şəhriyardan şəhriyara salam var. Qohum qardaş ayrı düşüb yüz ildi. Dostdan dosa, yardan yara salam var. Hər vaxtınız xeyir olsun, istəkli tamaşaçılar. Yenə sizinləyik. Yenə vətənin havasındayıq. Bugün bu havanı sizlərlə paylaşmaq istəyirik. O münasibətlə də gözəl musiqiçilərimizi, sənətkarlarımızı bura dəvət eləmişik. O musiqi ki, dünyanın ən gözəl nəşələrini əvəz etməyə qadirdir. O musiqi ki, ilahi nemətlərlə dolu, ilahi bir, böyük bir nemətdir. Bəli, bu gözəl neməti bugün bizə yaşadacaq musiqiçiləri istəyirəm sizlərə təqdim eləyim. Mənim Azərbaycanım, dedi gözəl xanımımız. Mənim Azərbaycanlılarım deyirəm mən də. Hər birinizə salam deyirəm və gözəl xanımımızı, opera və balet teatrının solisti Müsalə Musayevanı sizlərə təqdim eləyirəm. Müsalə xanım, xoş gəlmişsiniz. Çox sağ olun. Gözəl səsinizi eşitdik. Sağ olun. Çox gözəl bir musiqi də seçmişdiniz. İlk öncə gözəl mənim Azərbaycanım dediniz, Azərbaycanlarım dediniz, salamladınız. Çox sağ olun, gözəl musiqiyə müraciət eləmişsiniz. Əzizlərim, çox tanışsınız, çox proqramlarda gözəl bəylərimiz, gözəl musiqiçilərimizi, sənətkarlarımızı müşayiət eləyir. Amma yenə mən özümə borc bilirəm ki, o gözəl bəylərin adını bir daha sizlərə çəkim. Gözəl tarımızı yaşadan bəyimizdir, o gözəl tarı cana gətirən, ona ruh verən bəyimiz Rövşən Qurbanov. Rövşən, xoş gəlmişsən əzizim. Çox xoşdur yenə sizləri burada görmək və sizin yanında həmişə olduğu kimi gözəl bəyimiz, kaman ifaçısı, o qəm carçısı deyilən alətin ifaçısı Ceyhun Muradov da sizlərə təqdim eləmək istəyirəm. Ceyhun, xoş gəlmişsən. Sizləri bu üçlük formasında burada görmək çox xoşdur. Bugünkü proqramımızı bilirəm ki, gözəl mahnılarla doldurmuşsunuz. Bu nə hazırlamışsınız? Nəyiniz var? Yəni, istəyirdik sizdən bir musiqi alaq yenə. İndi, əgər bizədirsə, əgər bəli, siz... Bəli, sizədir. İstəyərdim ki, ilk öncə mən doğrudan da tamaşaçıları salamlayıram və bizim üçün çox yenidən daha gözəl bir hissdir ki, biz yenidən sizin sayənizdə, yəni Günas TV-nin sayəsində tamaşaçılarla bir daha görüşdük və mən çox sevindim. Buradan hər birinə salamlarımı yollayıram, göndərirəm. İnşallah indi Bayat Şiraz təsnif oxumaq istəyirəm. Nə gözəl, istəyirəm. Buyurun. Əslində Səid Rüstəm oğludur. Xoş olun.
Şəhsədə hicran
biz Allah çıxışıq gözəlim sən. Sən qəlbi təmiz Allah çıxışıq gözəlim sən. Ellər də olur üstünə heyran səni istər yar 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 Çox sağ olun, Müsalə xanım. Siz də sağ olasınız deyirəm. Çox gözəl bir papürü seçmişsiniz. Kim seçib? Rövşən bəy seçib, yoxsa siz seçmişsiniz? Əslində elə ikimiz də, yəni məşq zamanı düşündük ki, yəni bunlar daha uyğun olar. Gözəl bir şeydir. Olar. Çox az bir oxunub bu, ümumiyyətlə, Vətən Havası proqramında. Az oxunan musiqilərə yer vermişsiniz. Çox az oxuyub. Çox sağ olun ki, onu seçmişsiniz. Tamaşaçılarımız üçün də yeni bir ifa oldu bu. Biz dedik ki, əzizlərim, Müsalə xanım opera və balet teatrının solistidir. Bir dəfə də bu verilişdə olmuşsunuz. Onda da sizin yaradıcılıq haqqında biraz danışmışdıq. Orada bir çox rolların ifaçısısınız. Hal-hazırda da məncə yeni bir rol üzərində işləyirsiniz. Mən istəyərdim tamaşaçılarla biraz öz yaradıcılığınızı tanış edəsiniz. Düzgün buyurdunuz. Çünki mən operaya gələndə ilk obrazım Leyla obrazı çox olur. Çox çətin obrazla gəlmişsiniz. Çox böyük parçalarınız. Yəqin ki, yəni bizə baxan muğam belə deyək də tamaşaçıları daha yaxşı bilirlər. Muğamı sevən tamaşaçılar. Bəli. Yəni ilk obrazım Leyla olub. Ondan sonra Şahsenəm obrazını oynamışam. Ondan sonra da 25 ildən sonra, yəni mən bizim elə bir ki, İpək Yolu festivalı var idi. Sırf o festivalda mən ilk dəfə 25 ildən sonra, yəni aydın məsələdir ki, bizim gözəl ifaçılarımız, karfe sənətkarlarımız oynayıb, Zeynəb xanım Xanlarova oynayıb, Nəzakət xanım Məmmədova, Allah rəhmət eləsin, sonra Qulu Əskərov oynayıb, Allah rəhmət eləsin. Yəni çox gözəl karfe sənətkarlarımız oynayıb və onlardan sonra da bunu artıq bu Zeynəb xanım da Allah canı bəli, Allah canı sağ eləsin. Yəni, təbii ki, yəni ki, biz 25 ildən sonra onu oynamağımız bizim üçün çox həm məsuliyyətli idi, həm də 25 ildə oynanmırdı, yəni onu xeyr, yəni Əsli və Kərəm oynanılmırdı və demək olardı ki, heç səhnəndə də yəni 25 il müddətində olmayıb, getməyib. O vaxt oynanılıb Əlbəttə, yəni o sonuncu oyununu, o oyunu səhv etmirəmsə, yəni 25 il bundan qabaq oynanılanı Zeynəb xanım Xanlarova oynayıbdı. Mənə ilə gəlir ki, yəni salamlayaq. Ona can sağlığı. Buradan salamlayırıq. Bəli, yəni
o cür sənətkarlardan sonra oxumaq, yəni çox çətindir, çox məsuliyyətlidir. Siz özünüzdə çox gənc bir xanımsınız, amma misalə, yəni mən ürəyimdən keçəni deyəcəm, çox gözəl ifa elədiniz. Onlar keçidləri nə qədər gözəl, nə qədər professional keçidlər elədiniz. Həm də ondan əlavə insana təsir eləyə bilirsiniz. Bayaq mən necə ki, ilk öncə dedim ki, musiqi möcüzələrlə dolu ilahi nemətdir. Gözəl nəşələrimizi əvəz etməyə qadir olan bir nemətdir. Siz onu həqiqətən bizə bugün yaşatdınız. Əstəbrullah. Həqiqətən deyirəm. Çox sağ ol, əzizim. Təşəkkür edirəm. Üzr istəyirəm, yəni davam edin. Və yəni biz o obrazı oynayanda, yəni mənim tərəf müqabilim birinci ilkin olub. Daha sonra səhnədə Elnur Zeynalov, yəni tamaşaçıların da... Elnur Zeynalov, siz Əsli Kərəm oynamışsınız. Bəli, Əsli Kərəm. Çox qəribədir, indi bilmirəm bizim yayımız hansı vaxta düşəcək. Bundan öndəki verilişimiz Elnur bəylə biz görüşdük. Hətta Elnur orada əsli yəni rollarını sayalayırdı və mən dedim ki, yəni ümumiyyətlə hər bir gələn Leyli Məcnun həm Leylinin partiyasını, həm Məcnun partiyasını oxuyub. Amma bizim üçün də maraqlı olardı yeni bir şey. O çox qəribədir, əsli Kərəmlə Kərəmin partiyasını ifa elədi. Bu da bir təsadüf, çox gözəl bir günə düşdü. Siz orada əslini oynayırsınız. Bəli, əsli. Mən istəyərdim ki, siz də dünən Kərəm bəy yanıb yaxılırdı. Bu gün də siz yanıb yaxılırsınız. Ona cavab verin bir o sözlərinizlə, o eşqinizlə. Buyurun, mən istəyərdim tamaşaçılar da buna qulaq asınlar. Çox gözəl bir şey oldu. Sən məni tənha qoyub getdi mənim canım Kərəm. Rəhmi qın öncədən üzr istəyirəm. Yəni mən başa düşüm bu improvizasiya biraz... gözəlliyi budur. Bir vaxt yəni anidən oldu, ona görə də. Olsun. Elə onun gözəlliyi odur. Yəqin ki Kərəm sizin səsinizi eşitsəydi mütləq ona bir cavab verərdi əzizlərim. Mən elə gəlir. Mən istəyərdim bugünkü proqramımız üçün Salə xanıma biraz istirahət verim. Çox gözəl bir şeylə tamaşaçılarla bir yerdə olmaq istəyirəm. Çox qəribədir, bu axır vaxtlar Məhəmməd İsmailin yaradıcılığına çox müraciət eləmişəm. Elə əvvəlki çıxışım da ondan, demək olar ki, bir 3-4 çıxışım ondan olmuşdu. Çox yaradıcılığını çox sevdim, çox alt qatı olan, düşüncələrində çox alt qat yaşanan bir şairdi. Və mən istəyərdim bu gözəl şeiri sizlərlə bölüşüm. Səndə var olmaq üçün. Yarpaq, sən də budaqdan solub qürbətə düşdün. Yarpaq, sən də budaqdan solub qürbətə düşdün. Yağış, sən də buluddan dolub qürbətə düşdün. Könül, ölən günüm mü? Gəlib qürbətə düşdüm. Buluda dönmək üçün buxarlanmaq gərəkmiş. Budağa dönmək üçün baharlanmaq gərəkmiş. Vətənə dönmək üçün məzarlanmaq gərəkmiş. Damlalar buxarlanar, yağış qar olmaq üçün. Gönçələr baharlanar, bəhər bar olmaq üçün. Qucağını aç vətən, qucağını aç vətən, yox olub
gələcəyəm səndə var olmaq üçün. Yox olub gələcəyəm səndə var olmaq üçün. Bəli, əzizlərim, yox olmaq gözəl bir fikirdir. Həm də var olmaq lazımdır ki, bu vətən üçün bir şeylər eləyək. Sağ olun deyirəm və sözü verirəm yenə gözəl musiqiçilərimizə. Buyurun əzizim, sizi dinləmək istəyirik yenə.
Mən əsiri aşqıyam, öz xəlqimin, öz yurdumun. Səmiyən öz xəlqini, öz yurdunu divan edilir. Qoy Göyünüzdə qızıl günəş, köksünüzdə rahat nəfəs, çevrənizdə el, ailə, arxanızda dost olsun. Dilinizdə məhəbbət, ürəyinizdə ümid, gözlərinizdə həyat, başınızda, başımızda vətən havası olsun. Üzünüzdə sevinç, sözünüzdə cəsarət, yolunuzda uğur, həyatınızda əmniyyət, bahçanızda gül, çiçək, başınızda, başımızda vətən havası olsun. Sağ olun, sağlıqla qalın.